Futbol üzrə Portuqaliya yığması İsveçrənin milli komandası üzərində qələbə qazanaraq Millətlər Liqasının finalına vəsiqə qazandı. Oxaz bildirir ki, Portda baş tutan görüş ev sahiblərinin qələbəsi ilə başa çatıb 3-1. 25-88 və 90-cı dəqiqələrdə olmaqla hər 3 qolu Portuqaliya yığmasının hücumçusu Cristiano Ronaldo vurub. İsveçrəlilərdən isə yeganə qolu rəqibin qapısından Ricardo Rodriguez penaltidən zərbə vurmaqla keçirə bilib. Qeyd edək ki, digər yarım final maçı iyunun 6-sında Gimaraen şəhərində Hollandiya və İngiltərə yığmaları arasında baş tutacaq. İyunun 9-unda isə Portuqaliyada final və 3-cü yer uğrunda görüşlər keçiriləcək.